gitara ifa etmeye, biz dərhal sizə gitara dərsləri keçməyə hazırıq. Odur ki, bizim qonaqlarımız studiyadadırlar və bizə bugün ustad dərsləri keçəcəklər. Çox gözəl bir ifaları var və elə biz də hal-hazırda onlarla sizi tanış edək. Gitar ifaçısı Allahverdi ağaya bugün bizimlə bərabərdir və tələbəsi Təmkin Yusufov. Hoş gördük, salamlar. Sabahınız xeyir olsun. Deməli, gitaraya olan maraq artıq bilirik ki, artmaqdadır və xüsusilə gənclərimizdə bu gitaraya maraq xüsusilə artır və hətta küçələrimizdə, Bakı küçələrində gəzərkən biz küçə ifaçılarını görürük gitaralarda bir-birindən maraqlı ifalar təqdim edirlər bizə. Sevdiyimiz mahnıları məhz gitara versiyasında dinləməyi çox sevirik. Allahverdi, necə oldu ki, sən gitara sevməyi başladın və onun ardınca isə tələbələrin oldu? Məsələn, mən... Neçə yaşında tanış olmuşsan gitarı ilə? Uşaq yaşlarından əslində həvəsimiz var idi. İş vaxtları biz Barış Manço'nun televiziyada verişlərindən baxırdıq. Oradan həvəsimiz yaranmışdı. Sonra universitet illərində artıq biraz başladım yavaş-yavaş. Azmaz bilirdim düzdə, amma universitet illərində başladım öyrənməyə. Tələbələr yığışırdı bir yerdə başladınız. Bəli, sonra elə oldu ki, oradan xanımlar müraciət elədi ki, bizə də öyrədərsən. Düzdə, həm vaxtı mən peşəkar deyil idim. Müraciət edirdilər, deyirdim ki, gedin müəllim yanında öyrənin. Amma dedilər ki, imini sən öyrət, həm də dostumuzsan, həm də qrup yollaş falan. Yavaş-yavaş başladım. Bir ayın sonunda gördüm ki, 30 nəfər xanım tələbə var. Ay, nə gecə. Bir aya bu nəticə. Artıq düşündüm ki, bunu bir iş kimi də görə bilərəm. Özüm öz üzərində işləyə-işləyə, özümü də inkişaf elətdirdim. Sonra birdən-birə təmkin gəldi Yusufov təmkin. Təmkin də son dövrlərdə gələn tələbələrdən biridir. Artıq 10 ildir tədris edirəm. Və 7000-ə qədər tələbəm olub. Ooo, nə gözəl. Hamısı da ifa eləməyi bacarıblar. Gitaranın sirri nədədir? Mən məsəl üçün simli alətlərdə ifa etməyi bacarmıram. Və nə qədər mənə vaxt verə bilərsən ki, mən o gitaranı öyrənə bilim? Belə deyim, hər hansısa bir kurs müraciət eləyəndə deyirlər ki, 3 ay gitar öyrədirik. Bu yalan söhbətdir. 3 ay gitar öyrədilmir. Bu sadəcə bir tələdir. Sadəcə bazı elementlər. Yəni ki, belə deyim, hər hansısa bir mahnıdan söhbət edirsinizsə, mahnı ifa eləmək... Mahnı deyək, sadəcə olaraq akordları bilmək. Hə, akordları bilib hər hansısa bir 2-3 mahnıdan söhbət gedirsə, bu ikinci həftədən başlayır tələbə ifa eləməyə. Amma 3 ay gitarı öyrətilmək mümkün deyil. 3 ay sizə 200-300 dənə mahnı da öyrədə bilərik. Məsələn, 3 akordundan siz durub 500 dənə də, 1000 dənə də, 10 min dənə də mahnı ifa edə bilərsiniz. Bu gitaranı bilmək deyil ki. Təmkin gələndə necə gəlmişdi? Sıfırdan. Gitaradan yoxsa sıfırdan? Sıfırdan. Sıfırdan gəlmişdi və indi təmkinlə danışaq. Təmkin, sıfırdan gəlmişdin və indi artıq sən müəlliminlə bərabər Mədəniyyət kanalının səhər çağı verilişindəsən. Bu artıq özü böyük bir uğur deməkdir və bugün səni tamaşaçılar izləyirlər, Mədəniyyət kanalını izləyirlər. Nələr deyərdin? Bax, sözlərin motivasiya ola bilər izləyicilərə, yeni başlayanlara. Nə qədər müddətə, hansı yolda aldı? Baxmayaraq ki, az müddətdir, kursa gəldiyim, amma Allah verdi mənim mənə öyrətdikləri. Yəni, mənə bu imkanı yaratdı ki, gitaranı bu qədər tez öyrəndim. Bilirəm ki, ifalarınız olacaq, mikrofonlarınız da hazırdır. İfalar zamanı mən də sizə qoşulacağım ola bilsin ki, gözəl. Xüsusən hansı repertuarları siz gitaraya əlavə edirsiniz? Bəstəkar mahnıları var, bilirəm. Bəstəkar mahnıları var. Xalq mahnıları da var. Xalq mahnıları var, xarici mahnılardan da var. Sadəcə tələbənin bildiyi səviyyəyə görə ifalar olur. Yəni, belə deyim, tələbə gəlib birdən-birə bir çətin bir mahnı istəyəndə biz onu birinci zəfərdən ona vermirik. Bir müddət gəlir, məsələn, sadə mahnılardan başlayır. Zamanla bildiyinə görə ona oca başlayırıq fərqli-fərqli mahnılar. Ağır edməm, mən gələcəm yalnızsa, mənə öyrədin qısa zaman ərzində. Sözün əsli mənasında musiqi təhsilim var, amma simli alətlərdən heç cür anlayışım yoxdur. Və xüsus, yox, siz ifa edəcəksiniz, mən sizə hələ ki toxunmuram. Amma Allah verdi, mənim yana gedəndən sonra, öyrədəndən sonra gitaraya həsrət qalacaqsın. Götürəcəm, özümdə saxlayacam, özümü ifa edəcəm. Bugün bizə, bilirəm ki, ifalarınız çoxdur, amma incə bellə bağlı istəyərdim ki, ifa təqdim. Çox sevirəm, həm qızları, həm oğlanları, həqiqətən ifalarını belə. Amma sənə deyim ki, Nur, bütün mahnıların həqiqətən gitarada ifası tam başqa ifadır. Tam başqadır, nədənsə. Akustik versiyalar olur, nə bilim, mənim də çox xoşuma gəlir. Hər ortama uyğun olur. Mən Bakı şəhərində gəzəndə bir daha söyləyirəm ki, küçə ifaçıları var, bunların içində də böyük istedadlar var. Mən dinlədiklərim də var, sevdiklərim də var və hətta elə olur ki, mənim övladım, qızım, yəni musiqiləri çox sevir, deyədik ki, ata, nə gözəl oldu bu ifanı eşitdir, dayanırıq, qulaq asırıq, danışırıq, söhbətləşirik. İndi bizə, Allahverdi müəllim, siz ifa təqdim eləməlisiniz. Olar.
Tələbələrinizi buradan salamlayırıq dostlar. Allahverdi müəllimin sizə salamları var. Tələbələr sizə uğurlar arzulayır. Dərslərə vaxtında gəlin, gecikmək olmasın. Təmkin də bax bu istedadlardan biridir. Əgər siz də istedadlı tələbə olmaq istəyirsinizsə, Allahverdinin yanına gəlin. Başlayaq mı? Başlayaq. Buyurun. Təşəkkürlər, minnətdarıq. Çox sağ olun gözəl ifanıza görə. Bəli, gitara ifaçıları artıq çoxalmaqdadır və siz də gitaranı sevə bilərsiniz. Bəli. Və burada Azərbaycan gözəl bəstəkar mahnılarını, xalq mahnılarını ifa eləyə bilərsiniz. Bir dənə soruşacağım, o maraqlı gəldi o məqam. Eyni tonda gedirdi, amma bir ton siz nəyisə dəyişdiniz, orada akordları mı keçid ediniz? Bax, o biraz qalınlaşdı səs. Ha. O necə oldu? Simlərində tonalis dəyişdik sadəcə. İfa eyni ifadı, akor eyni ifadı. Prosto simlərdə qalın simlərdən istifadə edirik. Bax, o həqiqətən tamam dəyişdi. Mahalli. Bizim operativliyimiz ondaydı ki, siz ifa eləyəli artıq Dədə Qorqud filmindən biz Beyrəyin at üstündə yerişini sizə göstərdi. Yəni sintezlədi, çox maraqlı alındı. Biz sizinlə... Gələn dəfə gələndə gecikməyin, vaxtında gəlin ki, rahat söhbət edək. Biz də öyrənə bilək nələrsə. Biz də nələrsə öyrənmək istəyirdik sizə, amma bugünü bu qədərdir gecikdiyinizə görə də. Və mən istəyərdim ki, bəlkə nəsə ifa eləyə, mən də ifa eləyim sizinlə. Bir dəqiqə vaxtımız var. Nə ifası? Nə istəyirsiniz də? Yəni, başlayaq. Məsələn üçün, xarici mahnılardan sözü sözləri olmasa da... Şən olsun. Lambada. Buyur. Sağ olun aziz dostlarımız.